her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bugün de fahredirim ki ben Azerbaycanlıyım. Müasir Azərbaycan tarixi dedikdə ilk öncə gözümüz önündə ulu öndərimiz, bütün varlığı ilə xalqına böyük məhəbbətlə bağlanmış olan Heydər Əliyev canlanır. Heydər Əliyev dünya tarixində ən ziddiyyətli dövrlərdən biri olan 20-ci əsrdə müasir Azərbaycanın qurucusu zirvəsinə yüksəldi. Heydər Əliyev Azərbaycan torpağının xalqımıza bəxş etdiyi tarixi şəxsiyyətdir. Millətin dərdi onun dərdi, xoşbəxtliyi onun xoşbəxtliyi idi. Heydər Əliyev müdrikcəsinə dilini, tarixini, mədəniyyətini dünyaya tanıtdırdı. O bilirdi ki, dil də, tarix də, mədəniyyət də millətsiz mövcud ola bilməz və hər hansı bir milləti yer üzündən izsiz olaraq silmək üçün onun dilini, mədəniyyətini, tarixini əlindən almaq kifayətdir. Öz uzaq görənliyi ilə seçilən dahi şəxsiyyət, hələ SSRİ kimi böyük imperiyanın tərkibində olan Azərbaycanın 1978-ci ildə qəbul olunmuş konstitusiyasında Azərbaycan dilinin dövlət dili kimi təsbit olunmasına nail olmuşdur. Bu Heydər Əliyevin dilinə, dininə, milli dəyərlərə bağlılığının əsl vətəndaşlıq qətiyyətinin parlaq təzahürüdür. Heydər Əliyevin həli Sovet Azərbaycanına rəhbərliyi dövründə həyata keçirdiyi çox şaxəli fəaliyyəti xalqımızda milli qürur, milli mənlik şüurunun formalaşmasına, azadlıq, müstəqillik duyğularının baş qaldırmasına gətirib çıxarmışdır. Taleyinə Tanrı tərəfindən yalnız qurmaq və yaratmaq missiyası yazılmış böyük insan rəhbər kadrlarda həm də işdə köklü dəyişikliklərə nail olmaq üçün təşəbbüs göstərdi. Müasir tələblərə cavab verən yeni kadrların hazırlanması işinə rəhbərlik etdi. O kadrları xalqın qızıl fondu sayırdı. Xalqın təkidi ilə xilaskarlıq missiyasını öz üzərinə götürən Heydər Əliyevin müdrikliyi, uzaq görənliyi, dəmir iradəsi sayəsində xalqımız bir çox bəlalardan xilas oldu. Ölkədə vətəndaş müharibəsinin qarşısı alındı. Ayrı-ayrı siyasi qüvvələrə və şəxslərə tabi olan silahlı birləşmələr ləğv edildi. Vahid komandanlığa tabi olan ordu yaradıldı. Azərbaycan Respublikasının 1969-cu ildən başlayan yeni tarixi, müstəqil dövlət kimi ölkəmizin və xalqımızın taleyi, ölkə həyatında əldə edilmiş nailiyyətlər, yalnız və yalnız dahi şəxsiyyət Heydər Əliyevin adı və müdrik dövlətçilik siyasəti ilə bağlıdır. Azərbaycan tarixinin Heydər Əliyev dövrü kimi qiymətləndirilən bu zaman kəsiyi ərzində ulu öndərimiz tərəfindən görülən böyük işlərin nəticəsidir ki, bugün xalqımız müstəqil, demokratik və hüquqi dövlətdə yaşamaq imkanı əldə etmişdir. Memarı Heydər Əliyev olan müstəqil Azərbaycanın ilk konstitusiyasının qəbul edilməsi, çoxpartiyallıq prinsipi əsasında demokratik prezident, parlament və bələdiyyə seçkiləri təcrübəsinin formalaşması, söz və mətbuat azadlığı, demokratik dövlət quruculuğu yolunda atılan mühüm addımlar vətəndaş cəmiyyətinin formalaşması ilə nəticələnmişdir. Heydər Əliyev tarixi yaradan şəxsiyyət idi. Ulu yaradan ümumili liderimiz Heydər Əliyevə çox şey vermişdir. Fenomen yaddaş, dərin təhlil qabiliyyəti, vətəninə bağlılıq, sadəlik, dözüm, səlis nitq və tarix yaratmaq bacarığı. Bugün hər bir Azərbaycanlı fəxr edir ki, məhz o, Heydər Əliyevin qurduğu müstəqil Azərbaycanın vətəndaşıdır. Onun bütün varlığı ilə sevdiyi bir xalqın övladıdır. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül candan, Azərbaycan, Azərbaycan.